Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzində iki otağa düzəlmə mənzil, kupçalı mənzilimiz satışa çıxardı. Bura görürsünüz, həyət yanı sahəsi, yeraltı qarajı var. Eyvanıdır. Kombi xətlər çəkilib, kupçalıdır. Ümumi sahəsi 52 kvadrat metrdir. Yerləşir 17 mərtəbəli binanın 4-cü mərtəbəsinə, yataq otağına daxil olduq. Gördüyünüz belə bir geniş yataq otağıdır. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Giriş qapısı, girişdən solda sanitar qovşaq yerləşir. Qazı, su, işığı daimidir, tam mərkəzi, yaxında Təzə Bazar, Grand Mart. Bura gördüyünüz qonaq otağıdır. Hazır mənzildir, gir yaşa mənzildir. Qarşısında eyvan yerləşir. Bir otaqdan iki otağa düzəldilib, 52 kvadrat kupçalı mənzildir. Yenidir, görsün mebellər hamısı yenidir. Dəyərli kanal izləyicilər, bu mənzil ilkin olaraq 102 min manata satışa çıxarılıb. Mənzili əldə etmək istəyən müştərilərin bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.